Deyəsən, hər şeyin saxtası olduğu kimi, indi də əlilliyin saxta üzü ortaya çıxıb. Başqa cür desək, müəyyən məbləğ lazımi təşkilatları ödəməklə saxta əlillik arayışı əldə edilir və bununla da il boyu dövlətdən təqaüd almaq mümkün olurmuş. Amma bu saxtalığın aradan qaldırılması üçün artıq yeni üsullar əl atılıb. Belə ki, mövcud reallığı aradan qaldırmaq məqsədi ilə Səhiyyə Nazirliyi ilə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi arasında razılaşma əldə edilib. Qeyri-qanuni yolla alınan istilik sənədləri ləğv olunacaq. Əlilik dərəcəsi alanlar yenidən tibbi, sosial ekspert komissiyasının yoxlamalarından keçməli olacaqlar. Elə bir dövrdə yaşayırıq ki, hər kəs nə yolla olursa olsun, pul çıxartmağa çalışır. Dövlətdən 5-10 manat pul qoparmaq naminə özlərinə əlil adı qoyanlar da var. Bu insanlar özlərinə əlil dedizdirir. Ümid edirik ki, bu yeni xəbərdən sonra həmin insanlar pul qazanmaq üçün özlərinə düzgün istiqamət seçəcəklər. Xatırladaq ki, hazırda Azərbaycanda 488.551 nəfər əlil kimi qeydiyyatdan keçib. Həmzə Məmmədli, Sevda Müşfiq qızı, Sübhan Qulzadə, Vizyon TV.